Kimə təşəkkür etməli? Balaca Hüseyn yemək yeyirdi. Çörək çox xoşuna gəldi. Anasına dedi: "Anacan, nə gözəl çörək bişirmisən. Çox sağ ol, əlin qolun var olsun." Anası dedi: "Çörəyi mən bişirməmişəm quzum, dükandan almışam. Get dükançıya təşəkkür elə." Hüseyn məhəllədəki çörək mağazasına getdi. Dükançıya dedi: Dükancı amı, anam çörəyi burdan alıb. Çörək çox xoşuma gəldi. Bunun üçün sizə təşəkkür edirəm. Dükancı cavabında dedi: Mən çörək bişirmirəm. Çörək savodumdan alıb satıram. Hüseyn çörək savoduna getdi. Orada çörək bişirilirdi. Hüseyn çörək bişirənlərdən birinə yaxınlaşıb dedi: Çörəkçi amı, bizim məhəllədəki dükancı çörəkləri sizdən alır. Çörəklər çox gözəl bişir. Bunun üçün sizə təşəkkür edirəm çörəy bişirən dedi. Doğurdan da çörəklər çox gözəldir, amma dəyirmançı un verməsə mən çörək bişirə bilmərəm. Sən dəyirmançıya təşəkkür etməlsən. Hüseyn dəyirmana getdi. Dəyirmanın bir tərəfinə tay-tay buğda kisələri qalaqlanmışdı. Bir tərəfdə isə buğda üyüdülüb un olurdu. Hüseyn dəyirmançıya yaxınlaşdı. Dəirmancı, ütdiyiniz unun çox dadlı. Çörək alınır. Gəldim ki, buna görə sizə təşəkkür edim. Dəirmancı gülümsündü. Bütün söylədiklərin doğrudur, amma əkinçi buğda əkməsə, onu yetişdirib, topluyub dəymana gətirməsə, mən də un üydə bilmərəm. Təşəkkürə daha çox o layiqdir. Hüseyn şəhərdən çıxıb yaxınlıqdakı əkinçinin yanına getdi. Qoca, nurani bir əkinçi taxıl biçirdi. Hüseyn: Yorulmuyasnız, əkinçi baba? səsləndi. Qoca əkinçi bir anlığa dayanıb qəddini düzəltdi və alnındakı tər damalarını sildi. Allah razı olsun quzum, sən hardan çıxdın belə? Hüseyn diləndi. Siz taxıl əkirsiniz, dəyirmancı buğlanı üyüdüb un edir, çörəkçi undan çörək bişirir, dükançı çörəkləri satır. Anam dalı da evimizə gətirir. Çörəklər çox gözəl olur. Bunun üçün sizə təşəkkür edirəm. Qoca mənalı mənalı görünüb əlini Hüseynin çeyninə qoydu. Bax Ağıllı balam, mənə diqqətlə qulaq as. Əgər torpaq belə bərəkətli olmasaydı, buludlardan yağış yağmasa idi, günəş hərarətini və işığını yer üzünə göndərməsə idi, mən buğda əkə bilməzdim. Hüseyn çaşıb qaldı və "Yaxşı əkinçi baba, indi mən kimə təşəkkür etməliyəm?" soruşdu. Qocə Əkinci Hüseynin saçını zığalladı. Səni, ananı, atanı, dükancını, çörəkcini, dəyirmancını, əkinçini, yaradan torpağı, buludu, yağmuru, günəşi, hərarəti, işığı, gördüyün hər şeyi bizim xidmətimizə verən uca Allah'a təşəkkür etməlisən. Biz hamımız ona şükr etməliyik.